toplum əslində bir mənalı şəkildə bu həbslərə və baş verən proseslərə boyun əymədi. Kütləvi informasiya vasitələrində və ya sosial şəbəkələrdə insanların siyasi fəaliyyətinə görə həbs edilməsi və hüquqlarının pozulması xəbərlərinə tez-tez rast gəlinir. Bəs həqiqətən də insanların siyasi fəaliyyətinə görə hüquqları pozulurmu? Mövzunu hüquqşünas Anar Əsədli ilə müzakirə etmişik. O bildirir ki, insanların siyasi fəaliyyətinə görə təqibə məruz qalması yol verilməzdir. Təbii ki, var. Uzun illərdir var. Bu halları dəfələrlə müşahidə edirik. Əslində 21-ci əsrdə siyasi fəaliyyətinə görə insanların təqib olunması, həbsə atılması, siyasi təqibə məruz qalması yol verilməz. Bu, bolşevik təfəkkürünün göstəricisidir. Əgər ortada vətənə və dövlətə xəyanət faktoru yoxdursa, hər hansı bir formada, müxtəlif bəhanələrlə, təbii ki, siyasi məhbus məsələsi birbaşa olaraq göstərilmir. Müxtəlif bəhanələrlə insanlar siyasi fəaliyyətinə görə təqibə məruz qalır və bu kimi hallar yol verilməzdi. Dediyim kimi, bu bir bolşevik təfəkkürün göstəricisidir və biz əgər bəyan ediriksə bütün dünyaya ki, biz demokratik bir ölkəyik, və bizdə siyasi deməli azadlıqlar bərqərardır. O zaman təbii ki, siyasi parti üzvü olan insanların həbs olunmasını mən yol verməz hesab edirəm. Eyni zamanda Anar Əsədli bildirir ki, siyasi fəaliyyətinə görə həbs olunan şəxslərin hüquqlarını müdafiə edən təşkilatların fəaliyyəti qənaət bəxş deyil. Bilirsiniz, mən sizə belə bir şey deyim. Azərbaycan müstəqilinin ilk illərində Azərbaycanda çox ciddi təşkilatlar yarandı. Hüquq təşkilatları yarandı. Və o hüquq təşkilatları çox ciddi fəaliyyətlər göstərirdi, açıqcası. Azərbaycanda hətta bir siyasi cəhətdən təqib olunan, həbs olunan insanların hüquqlarını müdafiə edirdilər, onların səsini dünyaya çatdırırdılar. Bu, təxminən bir 2005-ci illərə qədər normal bir şəkildə bu fəaliyyətlər getdi. 2005-dən sonra bu fəaliyyətlər biraz artıq fərqli istiqamətdə başladı. Əlbəttə, məsələn, müxtəlif insan haqlarla bağlı qeyri-hökumə təşkilatları var idi. Hətta, deyək ki, fərdi olaraq bu sahədə çalışan insanlarımız var idi. Amma 2005-dən sonra bu biraz fərqli məcrada başladı, deməli, inkişaf eləməyə, dırnaqarası inkişaf deyək buna təbii ki. İndi bunu başqa amillə əsaslandırır bəzi politoloqlar, təhlilçilər ki, məsələn, bu uzun müddət hakimiyyətin, belə deyək də, akademik qanadının, deyək ki, müxalifəti və azad sözü baskıda saxlamaq fəaliyyəti ilə yönəldirlər. Daha çox bu cür təhlil edirlər və açıqcası uzun illərdir Azərbaycanda qeyri-hökumət təşkilatlarının, insan haqları ilə məşğul olan deməli, qurumların ciddi bir fəaliyyətinə rast gəlmirik. Bu 2014-cü ildə qəbul olmuş qanun layihəsinin nəticəsi ola bilərmi? Onun da təbii ki, müəyyən qədər təsirləri var idi. Amma bütövlükdə mən sizə belə bir şey deyim. Ümumiyyətlə, Azərbaycan Sovet İmperiyasına ayrılanda xalq hərəkatının olması və 20 yanvar hadisələrinin baş verməsi Azərbaycanı digər ölkələrdən fərqləndirdi. Azərbaycanda daima etirazlı bir nəsil var. Daima insanlar, deyək ki, hakimiyyətə ölkənin demokratikləşməsi ilə bağlı müxtəlif formalarda öz fikir və təkliflərini çatdırıblar. Yəni, bu ölkə susan, bu ölkə danışmayan, bir mənalı şəkildə hakimiyyətin etdiklərinə boyun əyən insanlardan ibarət deyildi. Zaman-zaman etirazlar olub, müxtəlif siyasi partiyalar, təşkilatlar. Həm bu, deyək ki, biraz daha artan sürətlə mi gedib, ya biraz fəaliyyət pasivləşib aşağıya doğru mu, zəifləməyə doğru. Bu, məsələn, başqa bir tərəfidir. Amma zaman-zaman ölkədə deməli, baş verən mənfi belə deyək, siyasi proseslərlə bağlı səsini qaldıran, sözünü deyən insanlarımız olub. Zəif və ya belə deyək, daha aktiv, güclü formada.
Mən hesab edirəm ki, 4-5 ildir ki, bu daha da o dediyiniz 2014-cü ildə bilirsiniz, müəyyən həbslər oldu falan. Bunlar ciddi məsələlərdir. İntiqam Əliyevin həbsi və onun arxasında gələn Mehman Əliyevin və s. falan. Amma görürsünüz, o məsələdə də toplum əslində bir mənalı şəkildə bu həbslərə və baş verən proseslərə boyun əymədi. Öz səsini çıxartdı, müdafiəyə qalxdı. Hə, dediyim kimi, indi bu müdafiələr, deyək ki, bunların səviyyəsi, deyək ki, hansı formada qurulmuşdu, güclü və ya zəif, bu məsələnin başqa bir tərəfidir. Amma hər halda son olaraq, bu suala cavab olaraq sonda bir şey deyim ki, siyasi partiyaların və ümumiyyətlə qeyri-hökumət təşkilatlarının çox da böyük və ciddi resursları yoxdur. Və onlardan çox, deyək ki, bu müdafiə qoruma ilə bağlı, təşkilatçı ilə bağlı çox böyük şeylər istəmək də biraz haqsızlıq olar. Abi, siz qeyd etdiniz siyasi partiyaların, qeyri-hökumət təşkilatlarının o qədər də resursu yoxdur, kifayət qədər resursu yoxdur. Lakin həbs olunan insanların da, demək olar ki, və ya hüquqlar pozan insanların da əksəriyyəti siyasi partiya üzvləridir. Ümumiyyətlə, ölkədə siyasi partiyaların fəaliyyəti hansı yerdədir və bir siyasi partiyada siz elan etmişsiniz, Azərbaycan Yüksəliş Partiyası. Ümumiyyətlə, siyasi partiyaların hal-hazırda ölkədə hər hansı bir rolu varmı və nəzərə alsaq ki, ilin əvvəlindən ona yaxın siyasi partiya dövlət qeydiyyatını alınır? Əvvəla, mən bayaq da vurguladım ki, Azərbaycandakı klasik və köklü siyasi partiyalar var. Bunlar xalq hərəkatının fonunda yaranmış partiyalardır. Azərbaycan deməli, Xalq Cəbhəsi Partiyası olsun, Azərbaycan Müsavat Partiyası olsun. Düzdür, Azərbaycan Xalq Cəbhəsi Partiyası 2000-ci ildən sonraki fəaliyyəti bir mənalı deyildir. Yəni, partiyanın sosial bazasından 4-5 siyasi partiya doğdu. Amma ümumiyyətlə götürəndə Azərbaycan Milli İstiqlal Partiyası olsun və digər siyasi təşkilatlar olsun, Ədalət Partiyası, Azərbaycan Demokrat Partiyası falan və yaranmış, bugün aktiv fəaliyyət göstərən bir siyasi partiyalar var. Bu partiyaların əslində fəaliyyətinin zəifliyi ondan irəli gəlir ki, baxın, bu partiyaların ciddi resursları yoxdur. Yəni, dövlət tərəfindən onlara ciddi resurs nəyə deyirik? Bunu biraz açaq. Əslində, bu siyasi partiyalara Azərbaycan dövləti tərəfindən, Azərbaycan hakimiyyəti tərəfindən fəaliyyət üçün müəyyən imkanlar tanınmalı idi. Məsələn, deyək ki, qərargah və dövlət büdcəsinə müəyyən qədər vəsait. İndi baxın, məsələn, ancaq parlament üzvü olan siyasi partiyalara dövlətdən belə deyək ki, maddi vəsait ayrılır. Əslində, bu doğru bir yanaşma deyil. Parlamentdə, deyək ki, bir nəfər bir partiya başqanı, partiya sədri təmsil olunur. O partiyanın Azərbaycan ictimai siyasi həyatındakı ağırlığı ümumiyyətlə görsənmir. Sadəcə partiya sədrinin fəaliyyətindən asılıdır. Və o partiya, deyək ki, dövlətin büdcəsindən ildə filan qədər bir maliyyə alır. Amma yüzlərlə, minlərlə üzvü olan və uzun illərdir Azərbaycan ictimai siyasi həyatında öz yeri və sözü olan təşkilatlara qətiyyən heç bir dəstək verilmir. Bir örnək deyəcəm sizə, Türkiyədəki bütün siyasi partiyaların hakimiyyətə və hökumətə münasibətinə asılı olmayaraq dövlət qeydiyyatı almış bütün partiyalara Türkiyə dövləti dəstək verir. Bu dəstəyin müəyyən formaları var. Təbii ki, parlamentə düşəndə o dəstək daha da böyür maliyyə baxımından falan. Və Avropanın bir sıra ölkələrində də elədir, yəni bütün inkişaf eləmiş dövlətlərdə. Mən hesab edirəm ki, Azərbaycanda siyasi partiyaların dövlətdən dəstək almaması, bu günə qədər dəstək almaması təbii ki, yanlışdır, doğru deyil və indi yeni Azərbaycan hökumətində bu, bilirsiniz, həm prezident administrasiyasında, həm digər yerlərdə yeni şəxslər, deməli, fəaliyyətə başlayıblar və siyasi partiyaları çağırırlar, görüşlər edirlər. Sizin də sadaladığınız kimi partiyaları qeydiyyata alırlar. Yəqin ki, bu məsələlər də müzakirə olunacaq. Mən çox arzu edirəm ki, Azərbaycandakı bütün, xüsusən də Azərbaycanda ilk yaranmış siyasi təşkilatları dövlətin
müəyyən maliyyə dəstəyi olmalıdır ki, o partiyaların resursu olsun. Baxın, partiyanın resursu yoxdur. Yəni, normal ofisi yox, qərargahı yox, mətbuat xidməti yox. Partiyaların özünün maaşlarla çalışan insanları olmalıdır. Yəni, partiya o demək deyil ki, biz hansı əsrdə yaşayırıq? Bu, tamam, deyək ki, imperiyanın belə deyə, azad olmaq üçün yığışmışdı, milyonlarla insan çıxmışdı, orada fədakarcasına hər kəs çalışırdı. Bütün amal və məqsəd Azərbaycanın müstəqilliyi, bütövlüyü idi. O, amma bir müddət sonra orada müəyyən bir xalqın resursu var idi. Xalqın resursu da öz sözünü dedi, Azərbaycan müstəqilləşdi. İndi normal, demokratik bir cəmiyyət quruculuğuna gediriksə, burada artıq bir çox məsələləri dövlət həll eləməlidir. Və o baxımdan hesab edirəm ki, müəyyən əgər zəif şəkildə həbs olunan şəxslərin hüquqlarının müdafiəsi zəif şəkildə təşkil olunursa, burada siyasi partiyaları çox da günahlandırmağa ehtiyac görmürəm. Yəni, təbii ki, hər kəs əlindən gələni eləməyə çalışır.